Salam, hər vaxt bu sev, gözəl YouTube izləyicilər. Bugün artıq düz 42-ci gündür ki, bizim şanlı ordumuzun Qarabağda erməni uğraşlarına qarşı şiddətli müharibəmiz gedir. İnşallah bütün ürəyi Azərbaycan sevgisi olan azərbaycanlılar, yəni ki, hamısı ayın 9-u bayraq gününü gözləyir ki, bizim şanlı ordumuz Şuşada, Laçında, Kəlbəcərdə, Xankəndində Azərbaycan bayrağını dalğalandıracaqlar. İnşallah. Mən yenə həmişəki kimi bu günləri çox vacib məsələlərdən birinə toxunacağım. Mənim bugünkü çəkilişim sırf Azərbaycanın beqeyrət, oğra, şərəfsiz birini ikisini çıxmağının icra başçılarına aiddir. Ay şərəfsiz, köpək uşağı. Dövlətin hesabına siz, heç dövlətin hesabını eləmirsiniz. Parmağınızı qatlayın görək bu 2-ci Qarabağ savaşında. Elə bir Azərbaycanın bölgəsi yoxdur. Ən çoxu cənub zonası. Lənkəran, Masallı, Astara, gedir üzüb yana, Naxçıvandan Culfası mı, Sədərəyi mi, Şəhru mu, Şamaxısı mı, Xızısı mı, məndən Göranboyu mu, Gəncəsi mi, hər yan Bakının kətləri mi, Bakının icra başçıları mı, bir qeyri icra başçıları mı. Bir qeyrət köpüğü uşağı. Elə bir zona yoxdur ki, bizim ora şəhidlərimiz gəlməsin. Qurban olum olanın yatdığı torpağa. Bir qeyrət köpüğü uşağı. Öz bizdə nəsə eləmişsiniz mi? Neynəmişsiniz? Hangiz isti kabinetlərimizdə, isti pastelimizdə balalarımızı gizlətdiniz, qaçırdanı qaçırdınız, qaçırtmayanı xəstəli yadından kamsalat elətdirdiniz. Parmağınızı qatlayından neynəmişsiniz? Gəlin, indi biz bugünkü gün soyuq aylardır. Bizim şanlı ordumuz, balalarımız bugünkü gün Qarabağda, bugünkü gün Laçında, bugünkü gün Ağdamda, bugünkü gün Kəlbəcərdə, bugünkü gün Xankəndində, bugünkü gün Şuşada havaları çox soyuqdur. Soyuq oturublar səngəllərdə, erməni uğraşlarla üzbəüz sinələrini şir kimi qabağa veriblər. Onların ailələri, siz arvadlarınızın yanında isti gecə pastelində yatırsınız. Bu qanun qaydadır. Bəs onların həyat yoldaşları mı, onların bacıları mı, nişanlıları mı, anaları mı, gözü yolda olanları mı isti mi pasteldədir? Onların da evlərindəki valideynlərinin pasteli soyuq səngər kimi bir şeydir ki, hər anları bir əlləri Allahın yanında, ürəkləri Allahla, gözləri qapı ağzındakı sağ salamat balaları qayıtsın. Ay bu oğra şərəfsiz icra başçıları. Heç olmasa indi bugünkü gün. İkinci Qarabağ savaşında, elə birinci də Qarabağ savaşında vuruşan qazilərimizin mi, şəhidlərimizin mi, qurban olun o ara dünyaya gətirən valideynlərə, yaralılarımızın mı, hətta vuruşanlarımız mı, hansı adi bir JK gəlib bir spravka istəyəndə, icra başçılarına ağız açan, mənim yuxarı məmurlarına bugün işim yoxdur, ağız açan da heç olmasa korrupsiyanı yerə qoyun. Ay be qeyrətlər, ay oğraşlar, adınızı hələm çəkmirəm. Bu pastelədə gəlir. İcra başçıları sizə pas soxacam mən. Siz şərəfsizlər korrupsiyanı haçan yerə qoyacaqsınız. Abi qeyrətlər, bax mən Maqsud Mahmudov bugünkü gün Kiyevdəyəm. Siz Lənkəranda olan Lənkəranlı, Şamaxıda olan Şamaxlı, Astarada olan Astaralı, mən icra başçılarından danışıram. Və yaxud Naxçıvanın bölgələri, Bakının rayonlarını, 32 kəndimi deyim, və yaxud hər bir Azərbaycanın adını çəkmədiyim rayonlarını. Bədeyrətlər. Oturmuşsunuz da istəyirmişdə. Biz bugünkü gün, necədir, burada mən Kiyevdə rahat nəfəs almağımız, həmin bugün o soyuq səngərdə oturub erməni hər anı ölümlə üzbəüz olan bizim balalarımız, biz onlara borcluyuq. Ay bu oğraş icra başçıları, ay bir qeyrət icra başçıları korrupsiyanı yerə qoyun. Heç olmasa ikinci kərəm deyirəm. Bugünkü gün süzül qapımıza gələn o şahid ailələrin nümayəndələri, yaralanan ailə başçılarımı və döyüşdə olanların balalarımı nəsə bir lazım olanda pulsuz yola verin. Allah sizin bəlanızı versin, Allah gözünüzü doldursun. İlham Əliyev 2-ci Qarabağ müharibəsini inşallah uduzacaq. 3-cü Qarabağ müharibəsi
sizə pas soxulacaq Azərbaycanda, siz Oğraş korrupsiyonun məmurlar sizlə olacaq. İnşallah Türk necə Qarabağ müharibəsində İlham Əliyevə dəstək oldu. İnşallah da necə mən bu yaxınlarda bu Rövnət Abdullayev, bu Bəqeyrətdən, bəylər kimlərindən, hər bir məmurdan danışıram. Onların faktiki elədiyi zibil işləri ortaya qoyuram. Türk qardaşımızı bir-bir top necə deputat aparır Türkiyədə, aparır pazlayır onları ya. Eləcə də İlham Əliyev bu Qarabağ savaşının 27 il həsrətində olduğumuz, yolunu gözlədiyimiz Qarabağı alıb bizə verəndən sonra 3-cü Qarabağ savaşı, ay Oğraş məmurlar, ay Oğraş icra başçıları sizlə alacaq. Kişiliyiniz olsun. Mən birinin adını çəkəsəm, Zakir Fərəcov. İki dənə pampers giyinirsən ki, Sumqayıtın icra başçısı, heç olmasa CD-nlə batırmayasan. Ay Oğraş, milyardların var, aç, payla. Aç, payla cəmaata. Şuşanın icra başçısı, qara məndən nəsə deyirlər, porsuğa oxşayırsan. Sən bugünkü gün sən yerdə olmalısan. Sənin Bakıda nə qədər malikanələrin var, mən Şuşanınkindən deyirəm, bayram. Qara bayram, porsu, sən bugünkü gün o saldatın yanında olmalıydın Şuşada. Sən əslin Şuşalıdır, sən orada olmalıydın. Bir daha açın kar qulaqlarınızı eşidin. Bəqeyrət icra başçıları, bir şərəf Oğraş il icra başçıları. Yenə deyirəm üçüncü kərəm, gecə evinizə gelirsiniz. Bu qalınlığında yün döşeylərin yorğanlarının üstündə oturursunuz. Amma bizim balalarımız bu şulatda, səngərdə, Ermənidən torpaq alır, ailələri bu qalınlıqda da döşək olsa da onların da yaxdığı pastel bumbuzlu balalarını gözləyir. Oğraşda yığışdırın korrupsiyanı. Yenə deyirəm, jetdən tutmuş, həkimlərdən tutmuş, müəllimlərdən tutmuş, mənlər bu işıqçı mı, bu mənlər bilim telefonçu mu, bu nəçi mi? Yığışdırın korrupsiyanı, bir qeyrət, bir şərəflər. Siz dağıtdınız Azərbaycanı, siz dağıtdınız İlham Əliyev təkidir, başını itirmişdi. Çünki Oğraşlar bir iki dənə Hikmət Hacıyev kimlərdən başqa məmurlar var idi ki, yiyirdi, yıxılmağını istəyirdi. Sizin vaxtınız çatdı, ay Oğraşlar. Necə İlham Əliyev xalqın qabağında, ordu qabağında İlham Əliyev onun yanında gedir Qarabağ alıra. Siz icra başçıları, siz də həmin şəhid ailələrinə, həmin yaralı ailələrə, həmin bugünkü gün döyüşən ailələrin hər bir dərdinə, sərinə çarə olmalısınız. Bəqeyrət uşağı, bəqeyrət. Oğraş uşağı, Oğraş. İnşallah ayın 9-u Azərbaycanda Şamızda mı, Kərbəcəlimizdə mi, Laçında mı Azərbaycanın bayrağı dalğalansa, mən çıxıb bir dənə söz deyəcəm. İlham Əliyev, sağ ol, kişi ol, kişi. Aldın Qarabağı. Kimin sənə şəxsi münasibəti varsa, öz ürəyində olmalıdır. Əgər onu Qarabağı alıb hamısını Azərbaycan xalqına qaytaracaqsansa, İlham Əliyev, sənə bir dənə söz deyəcəm, sənə halaldır. Sağ olun, əzizləyicilər, öpürəm sizi.